Dostlar, salam, axşamınız xeyir olsun. Sizlərə yeni bir həyətə bir çəkib təqdim edəcəm. Həyətimiz yerləşir Ünvan Abşeron rayonunun Masazır qəsəbəsi 6 saylı orta məktəbə yaxın bir yerdə yerləşir. Dostlar, gördüyünüz kimi həyətimizin belə bir fasad görsəmi var. Qoşadaş fundament, kəmər mərtəbə arası monolit betondur. Çox bir hündür ərazidə inşa olunub. Gördüyünüz kimi belə bir fasad görsəmi. Həyətyanı sahəsinə avtomobil rahat daxil ola bilir. 2-3 avtomobil daxil ola bilir. Daha sizlərə təqdim edim. Həyətyanı sahəsi. Belə bir həyətyanı sahəsi giriş qapısıdır. Və tamet daşlarla çox gözəl döşənilib. Və qapının trapına kimi atılıb. Və bütün kanallar mövcuddur. Mərkəzi kanaza sistemi də var. Evimizin burada yerləşir. Faz balı hissəsi, hündür bir ərazidir, nəmişdik, mütübət olmayan bir yerdir. Dostlar, baxın, hündür belə bir ərazidir, zəmirisi var. Emmit paket kupsa dövlət ipotekasına da yer aldı. Bir daha həyətyanı sahəsini sizlərə təqdim edeyim və daxil olaq emmizin iş təqdimatına. Gördüyünüz kimi belə bir dəhliz var. Dəhliz vasitəsi ilə otaqlarımıza bölgü var. Belə bir geniş dəhliz var. Və burada yerləşir evimizin belə bir qonaq otağı. Gördüyünüz kimi belə bir qonaq otağı. Burada yerləşir evimizin mətbəxti. Belə bir mətbəxt. Pəncərəsinin qarşısı açıqdır. Burada yerləşir sanitar qoyuşağı. Aha, belə bir sanitar qoyuşaq. Və ikinci mərtəbəyə çıxış pləkən hissəsidir. Aha, belə bir pləkən hissəsi. Daxil olaq evimizin üstünə. Çox münasib qiymətlə satışa çıxıb. İkinci mərtəbənin dəhliz hissəsidir. Belə bir dəhliz var. Gördüyünüz kimi burada eyvan hissəsidir. Və burada yerləşir yataq otağı. Digər belə bir yataq otağı. Və burada yerləşir digər yataq otağı, köməkçi otağı. Gümüşüq şıx yanmaz, üzrü sayın. Digər köməkçi yataq otağı. Və burada yerləşir digər köməkçi yataq otağı. Dostlar, evimizin qiyməti 99 min manatdır. Real alıcı olsa qiymətdə razılaşmaq olacaq. Və sanitar qoşağını da sizlərə təqdim edim. Belə bir sanitar qoşaq ikinci mərtəbədə. Və belə TikTok kanalımıza abunə olun ki, belə həyət evlərini satışa çıxdıqsan izləyə bilər. Sağ olun, salamat qalın.